Ömür boyu doğru yolda irəlləmək insanın Allaha olan bağlılığının ən gözəl təzahürüdür. Çünki hər addımında Rəbbin rizasını axtaran bir qəlb, dünya və içindəki hər şeyə qarşı zəncirləri qırar və əbədi xoşbəxtliyə qovuşar. Bu yol səbir, təvəkkül və səmimiyyətlə doludur. Yol yoldaşların isə Allah sevgisi və onun Peyğəmbərinə olan itaətindir. Unutma ki, Rəsulullah sallallahu aleyhi və səlləm belə buyurub: İnnəməl ə'malu bin niyyət. Əməllər ancaq niyyətlərə görədir. Bu hədis göstərir ki, etdiyin hər bir əməl, ibadət, yaxşılıq və insanlara xidmət yalnız niyyətinlə dəyər qazanır. Əgər niyyətin Allah rizasıdırsa, ən kiçik əməl belə böyük savaba çevrilər. Əgər niyyət səmimi deyilsə, insan böyük işlər də görsə, Allah yanında dəyərsiz olar. Ona görə də hər işində özünə sual ver: bu işim Allah üçünmü? Əgər Allah üçündürsə, əməlinin meyvəsi həm dünyada, həm də axirətdə sənə dönəcək. Əks halda isə bir səhnə kimi sadəcə görüntü verəcək, amma heç bir dəyəri olmayacaq. Bu nəsihəti yadda saxla. Əməllərin ancaq niyyətinlə yüksələr və Allah qatında qəbul edilər. Bu səbəbdən hər işində niyyətini düz tut, qəlbini saf saxla və Rəbbinə sadiq ol. Bu yol səni əbədi saadətə çatdıracaq inşallah.